Cinayetkar rejimin sözcülərindən olan Ovanisyan etiraf edib ki, Azərbaycanlı diversantlar Şuşada dövlət bayrağını ucalda bilərlər. Azərbaycan hərbiçilərinin Şuşa qalasının fonunda bayraq qaldıracaqlarını istisna etmirik. Başqa sözlə desək, Ovanisyan faktiki olaraq Şuşa uğrunda döyüşlərin məntiqi nəticəsinə öz auditoriyasını hazırlamağa çalışıb və iddia edib ki, elə foto və videolar görsəniz inanmayın. Çünki Azərbaycan əskəri bayraq qaldırdıqdan sonra şəkil çəkərək çıxıb gedirlər. Deyəsən, ermənilər də Azərbaycan əskərinin Şuşada bayraq qaldırandan sonra çıxıb gedəcəyinə inanmadığını nümayiş etdirib. Təsadüfi deyil ki, Ovanisyan buna görə bəş narahat olub və əhalini ona inanmamaqda ittiham edib.